А ты знаешь, я никогда не видел море. Батька мечтал с мамкой. Не получилось у них. И я мечтал с женой и детьми приехать на отдых. Видишь эту фотку? Ее мне передали, когда мы выезжали из части. Жена родила двойню, близняшки. Назову одну Манькой, а другую Анькой. Ой, жду не дождусь, когда я их увижу. Даже не верится, что они друг на друга похожи. Как ты думаешь, когда это все закончится? Да еще ничего и не начиналось. Так, так точно. Приказ закрутить. Есть. Есть приказ. Отбой связи. Запустить шарманку! Закрутить гусли! Идем на Баку! Идем на Баку, пацаны! Идем на Баку! Ağırdaca. Bəs onda niyə eləyirik? Ürəkli olmaq üçün. Yəni heç nədən qorxmamaq üçün? Ürəkli olmaq üçün. Yaxşı. Amma ehtiyatla. Narahat olma. Uzan. Unutma ki, bu məndə iki dəfədir. Yaxşı. Sağ. Sen de oldun ürəkli. Hoşa gəldin. Mən tələsirəm, aeroporta gitməliyəm. Gedək. Sən bir gün bizi partlatacaqsan, ha? Əşi, onu mən düzətmişəm, mənim partlatmaz. Mehdi qardaş, bilmirsən bugün hansı gündür? Vasif ağzındakı sigareti söndürmürsə, hamımız üçün ahirət günü olacaq. Larisa olmasaydı, qaçırdardım, ha, səni? Amma Larisa buradadır, gözəl. Necəsən? Ну как? Еще Мишель рядом? Обижаешь, начальник. Инглапчыларын мюрадиаты. Кулагас. Бәзіләрі дейір ки, біз гере мүстегилігімізі істі кабинеттерді отурарак, әлімізді силах еріне гелемле, парламент йолу ілі демократик ислаатлар апарарак казанак. Ve yalnız bu yolla Azərbaycanı SSR-in tərkibindən çıxartmaq mümkündür. Məncə, bu zəif, savaşdan qorxan və milli satqınların mövqeyidir. 1986-nın Almata və 1989-un Tbilisi baharları bizə bir daha sübut elədi ki, SSR-i adlı varlıq xalqları silah gücü ilə kölələşdirən vəhşi heyvandır. Və bu heyvan yalnız bir dili başa düşür. Silah gücünə. Buna sübut 1989-da Sovet ordusunun məğlubiyyətlə Əfqanistanı tərk eləməsidir. Odur ki, xanımlar və bəylər,
Məncə, Azərbaycan xalqı gərək əvvəlcə küçələrə çıxsın və əlində silah öz müstəqilliyini qazansın, dövlət qursun və yalnız bundan sonra parlament islahatları ilə demokratik ölkə quruculuğuna başlasın. Sən lap əcdahasan. Bu nəcəb Azərbaycan qəzətinə vermişsən, çap eləsinlər. Heç kəsə ağız açmaq istəmirəm. Yüzlərlə kopya eləyib şəhərə paylamışım. Maladır. Müstəqillik qazanmaq üçün belə imkan Azərbaycana bir də nəsib olmayacaq. Odur ki, kişi və qadın, cavan və yaşlılar bugün çox şey qazanmaq üçün hər şeyi itirməyə hazır olmalıdırlar. Mən milli müdafiə şurasından. Bax bu gənc mənimlə gedəcək. Vəssalam, konsert qurtardı. Bağışın. Kimsə nəsə? Hadi. Kimsə nəsə? O bəs qədər məndə 7 dənə də. Sən kimlə yüzünü yola vermişəm əmə? Gəl bura mənə çıx. Kiçin bir kiçin. Buna bax. Nə də? Gəlcə mənə gedəcək. Baba, olub, mənə ötürməyin. Mən həqiqətən də, siz nə kimi cəsusdursa, bunu məhkəmə gözləyir. Sən də mənim bu qardaşımı təhsil olaraq aparacaq travmatologiya. Onun da bunları yolsa getsinlər. Onu da ötürməyin, düş qabağına. Üstə rəis. Nə durmuşsunuz? Kömək eləyin də, bir kəpəri yerdən qaldıraq. Ondan bir maske çal. Atam da erməni, yoxsa anam? Atam Azərbaycanlı da, anam isə erməni. Yaxşı, indi haradadırlar? Pasportun üstündə? Üstümdədir, üstümdədir. Anamı paronla yola saldım, ara. Özüm burada qaldım. Familiyan nədir? Allah verdi ya. Nə? Allah verdi ya? Ada sən mənə desən atam Azərbaycanlıdır, ha? Atam Azərbaycanlıdır. Ara, Azərbaycanlıdır. Sadəcə anam dedi ki, Allah verdi ya familiyasını üstünə götürsən, bütün qapılar üzünə açılacaq. Anam düz demirdi. Anam? Allah verdiyi anın əvvəlində düz deyib. Amma axırında qatıqlayıb. Pulun var? Yox, pul hanı pul? Pul məndə yoxdur. Al. Götür. Bu nədir? O, həmin anonun dediyi qapılardır. Bir-bir açılır üzvə. At sindən 2 dənə 50 rubl götür, qalanı qaytar mənə. Çox sağ ol, Cavir Tani, çox sağ ol. Söz verirəm, inşallah bu məsələlər bitsin, ki qatını qaytaracam sənə. Ya, ya, nə sənin qayıtmağın lazımdır, nə də mənim bu pula ehtiyacım var. İndi sənə bir söz deyirəm, diqqətlə mənə qulaq asırsan. Ha? Mən maşından düşürəm, gedirəm siqaret almağa. 5 dəqiqəyə qayıdıram və sənin maşında görmürəm. Aydındır? Aydındır, aydındır. Başa düşdü. Necəsən? Ayda, zibil uşağı. Tankları şəhərə çəkdilər. Yox canım, tank deyil.
Ben nedir? Bu bizim milli dirçelişimizdir. Azadlığımızdır. Öz ayağıyla gücümüze geldi. Bilirsen, müstəqillik Azərbaycana heç vaxt belə yaxın olmamışdı. Bu xalqın ürəyində azadlıq alov yanır. Bu alov yağ alışıb hamımızı külə döndürəcək. Ya da yanıb bütün dünyanı qaynadacaq. Qəbul eləsin, ay kişi. Sağ ol. Bəs Əli hardadır? Gələr. Buna beladır biz düşmüşük. Bu nədir bizim çəkdiklərimiz? Qış olsun. Allah qəbul eləsin, ay olur. Sağ ol, sağ ol. Əli, qurbanın olum, oğul. Sən öz namazınla, ibadətinlə məşğul ol. Adam dövlətlə dövlətçilik eləməz. Onların silahı, cəbbəxanası, topu topxanası var, bala. Aynen. Bizim demiş olduğu kimi, qeyrətimiz namusumuz var. Allah yenə o sözü ver. Bala, qulaq sənə. KGB ilə zarafat olmaz. Gecə ilə gəlib hamımız aparalılar. Heç izimiz də tapılmaz. Allah ailəmizə şükürü nəsib edir. Niyə nakim olduğunu edirsən? Daha nəyin çatmıraq sənin? Bütün millət köləliydə olan bir vaxtda bir ailə şükür içində yaşaya bilməz ata. Siz hansı dövlətdən danışırsınız? Sovet imperiyasından? O ki torpağımızı, sərvətimizi, əlifbamızı, məscidimizi əlimizdən alıb. Qaranif mədənlərində yüzlərlə qardaşımızı çürütdü. Amma yenə ağ günə çıxmadıq. Zülmət içində qaldıq, işıq uzu görmədik. Neysə, yaxşı budur, çəkilin diyanın kənarda. İmkan verin sizin bacarmadığınızı. Vətənimizi, dinimizi işğaldan azad eləyək. Hud surəsi 113-cü ayə. Allahdan qorxun. Zülmkarlara meyil və yaxşılıq eləməyin. Yoxsa sizə də ateş toxunar. Səsini! Mənlə olun, mən oxşamayan! Mən sənin həyatımı qoruyuram. Mən öz həyatımı başqalarından üstün tutmuram, ata. Ölmə ölməkdir, daha xırıldamaq nədir? Sizdən iş olsun. Əli, getmə oğul! Sizdən, qəbulə. Sağ ol. Bu nədir? Sizdədir. Ola, nə bilim, Allah verəndi, Allah verdi nədir? Hə? Allah verdi, anadlı bir gənciyi pərəstişalların əlindən alır. Sanki. Əmin o Allah verən erməni edib də bunu da. Ayı, bunu Allahsız Azərbaycanlı elədi. O da mənim pərəstişarım idi. Mənə bax, Qabulya. Bu sənin biletin, bu sənin cib xərcliyin, bu da sənə açar. Necədir? Mənə görə başqa qulluğum. Can sağ ol. Əgər elədirsə, onda vaxtdır. Səpələnə... Nə deyir? Qabulya, sənin sözün. Hı. Mənə görə heç darxana yaxşı. Aslan erkeği dişisi olmaz. Aa, Pratella! Sən Larisa'ya görə narahat olma, ha. Biz onu təşkil qoymarıq. Həmişə yanındayıq. Tam arxan ol, ha. Odur ki, sən Larisanı götür, ged obri postlara da nəzarət elə. Biz hər şeyi nəzarətdə saxlamalıyıq. Sənsin, narahat olma. Hər şey düzülüb, qoşulub. Sağ salmalı. Larisa, bir maşın tapın piyada gedməyək də. Tələsməyə bilərsən. Qaqulya! Sən də tam arxan ol, ha? Aldı, aldı. Şükür, valla, sən nə qədər danışırsan? Memur! Adam nə qədər? Alisa, mən səni sevirəm. Heç bilmirəm, bu günləri sənsiz orada nə edəcəm. Amma tez-tez zəng eləyəcəm, yaxşı? Yaxşı. Əlini ver mənə. Səndən bir xahişim var. Bu balamızın xətrinə özündən müğayət ol. Sən də mənə söz ver ki, qaydan kimi toy edin. Yoxsa top kimi yumru olacaqsan, sonra qon-qonşuya necə baxacaq? Adət var, ənənə. Bilirsən, Mehdi, mənə sənin anan vacib deyə.
Görürsən, rus qızını qəbul eləyər. Qaldı ki, cəmatın dediyinə, onlar dediklər heç vecimə də deyil. Mən səni sevirəm. Və əynində qalın geyin. Moskva soyuq şəhərdir. Sən də balamızı qoru, yaxşı? Yaxşı. Salam, mama, necəsən? Tələsirəm paltalarımı, yığıb qaçıram. Heç içəriyə girməmisən, ay bala. Deyirsən, qaçıram. Dünən axşam haradaydın? Heç şam yeməyinə də gəlmədin. Bir cevlən sevdin. Heç olmasa mən də bilərdim ki, sənin qeydinə qalan var. Mama, vallahi işim var idi. İndi də başqa şəhərə uçuram. Bir həftəyə qayıdıram, amma qayıdanda sənə şad xəbərim var. Görəcəksən. Oo, gör kim gəldi. Nəcəb səndən? Gəlsən, harasa gedirsən. Bəs barrikadalarında kim qaldı? Bəs sən Azərbaycanı necə qoyub gedirsən, hə, Mehdi? Xalq təlxəksiz barxacaq ki. Sizin tanklar şəhərə gəlməkdədir. Narahat olma, Azərbaycan xalqının darıxmağa vaxtı yoxdur. Qonaq qaranı qarşılayırlar. O ki, qaldı təlxəyə, qoz qovurur gələcək nəsillər üçün. Böy-böy danışma lan. Qoz qovurur, qoz qovurur. Deməli, Əfqanistandan milləti qırğına verdin, qaçdın. İndi də burada fəhlələri, kəndləri yığmısan barikadaları, onları qoyub qaçırsan. Deməli, Sovet hökuməti səni ona görə yedizdirdi, ikizdirdi, qoxdurdu, zabit rütbəsinəcə qaldırdı ki, indi də belə eləyəsən, hə? Bəs prisyaqa mehdi. Ay, inankör, ay, inankör. Sənin də baş var, sənin o inqilabçılar bunda. Heç bilirsən sənin kimlərinə nə deyirlər? Bilirsən, vətən xaini, bir qiriyyət, bir namus. Bəlkə səsini kəsəsən, mən hansısa sovetlərə görə Əfqanistanda canımı qoyanda sən həmin sovetlərin kabinetlərində oturub özü rütbə qazanın. Siz qardaşsız, bir ailənin, bir millətin övladlarısız. Aranızda nəyi bölüşdürürsünüz? Hə? Yox, ana, sən səhv edirsən. Bunlar bilinmir kimdir. Bunlardan əmələ gələnlər də köksüz, simasız bir kütlə olacaq. O de, yığışıb yana harasa gedir. Bura bax, nə oldu sənin inqilabın? Hə? Dağıtmaqdan başqa əlbizdən heç nə gəlmir, İndi də qəhrəman zabit tankları görüb, batırıb tumuşuna. Hara belə hazırlaşmısan? Hara gedirsən belə? Bu sənin danosun üçün lazımdır. Həri, mən Əfqanistanda vuruşmuşam. Amma məni ora göndərən də, oradan çıxardan da siz komünistlər olmuşsunuz. Bəs durun, nə qədər millət qırıldı, nə qədər uşaqlar qırıldı orada. Elə Əfqanistanda da, Sumqayıtda da, Bakıda da aranı qızışdıran siz olmuşsunuz. Pagonlara görə, ulduzlara görə, isti kreslolara görə milləti hər an gülünən qabağına qoymağa hazırsınız. Çünki sən adi, çox adi KKB s**san. Mehdi, sən laf alədin açsın. Dayan, Mehdi, sən neynirsən? O sənin böyük qardaşındır. Yolda barikadalardı, onu aldadıb küçələrə saldığınız yetimləri yığışdırın. Yoxsa tutub hamısını basacaqlar dama. Dövlət əleyhinə çıxanların yeri oradır. Sənsə qaçmağında ol. Çox uzaq gedə bilməyəcəksən. Sən də qutar. Ayıbdır. Hara gedirsən, ay bala? Narahat olmam. Bir iki dənə işim var. Onları görüb qayıdacağım. Al, bunu özündə saxla. Allah səni qorusun.
Özünə yaxşı bax, ehtiyatlı ol. Niyyətin safdırsa, xalq üçün eləyirsənsə get. Allah amanında oğul. Sənin qardaşının 32 yaşı var, amma indiyə qədər düz əməlli bir gün görməyib. Cavanlığı Əfqanistanda vuruşmalarda keçdi. İndi qayıdıb vətənə, amma yenə vuruşur. Düz deyirsən, ana. Vuruşur. Amma heç bilirsən, o burada kimə qarşı vuruşur? Öz doğma qardaşına, mənə qarşı vuruşur. Yaxşı ki, itib çıxıb gedir. Bu zibili küçələrdən yığıb həbsxanalara basanda, heç olmasa o burada olmayacaq. Və sən də məndən onun buraxılmasını xahiş eləməyəcəksən. Oğlum, o zibil dediğin senin halkındı. Bir nəfəri taizsizliyə eləsə cinayətdir. Amma minlərlə adam bunu eləyərsə, bu artıq inqilabdır. O adamlara ən azı qulaq asmaq lazımdır. O ki qaldı qardaşına, o sənə qarşı vuruşmur, oğul. O da sənin kimi evini firavan günə çıxartmaq istəyir. Sadəcə yollarınız və yoldaşlarınız fərqlidir. Sən zalimlara yardım eləmə. O küçədəkilər... Hər bir halda sənin bacı və qardaşlarındır. Odri həbsxanalar. Analarının əmcəklərini kəsən bacı qardaşlarımla doludur. Mən vətən xainlərinə qarşı olmuşam olacağında. Bu yola məni sənin ərin gətirdi. Atam da komünist idi. O da vətən xainlərini biçib. Təşəkkür eləyirəm ana. Mən getməliyəm. Təki niyyətin saf olsun. Elədiklərin xalqına görə olsun. Allah sənə səbir versin ki, xaini, düşməni dostdan ayırasan. Allah amanında. Sağ ol ana. Amma sən də bu axşam evdə otur, küçəyə çıxma. Əgər bir şey lazım olsa, mənə zəng elə. Mən də şoförümü göndərərəm. Bu gecə şəhərdə hər şeyə son qoyacaq. Cəsur pəxota, sən ara aviyyatçı ara. Arxı, cəpə qıysası, sən ara aviyyatçı ara. Necəsən? Üzvü görək, aya günə dönmüsən. Qayfu yəm, bratəlla, ha? Bu vaxt nə qayfu olur? Soruşma qayb olmasın, bəs Moskvaya nə acaq? Səni tanımlayan adam səninlə danışmağa qorxu olur. Ayşin,
İstəyirsən 5 il Əfqanistanda sənin soğuk suvallarla dözən hərbiçi stokaça nəsə desin? Valla sən Kakabayan ən böyük məğlubiyyətisən. Stop, mən burada sənə razılaşmıram. Çünki mən stokaç rütbəsindən çoxdan çıxmışam. İndi komendaturanın rəis məğlubiyyəm. Özüm də Moskvaya gedirəm ki, həm rütbəmi, həm də vəzifəmi qaldırsınlar. Deməli, rütbəm olacaq polkovnik, vəzifəm də rəis. Deməli, vəzifəni qaldırmaq üçün, rütbə almaq üçün də Moskva gələ bilməlidir. Və Azərbaycandakı kuklalar nə üçün baxır? Здравствуйте, желаю. Максим Евгеньевич, Николай Андреевич. Садитесь. Да, товарищ полковник, дело ваше впечатляющее. Я не первый раз в Баку и знаю точно, что если таких настоящих коммунистов, как вы, было больше, то я думаю, нет. Я не думаю, я уверен, в Азербайджане не было бы таких беспорядков. Значит так, чтобы взять ситуацию города под контроль, создается особый штаб, и вы, Наджаф Нариманович, назначаетесь начальником этого штаба. Есть какие-нибудь вопросы? Никак нет. Все ясно. Разрешите идти? Идите. Да. Соберите немедленно весь штаб и подготовьте план по разблокированию подъезда к городу для беспрепятственного прохождения тяжелой техники. Тяжелой техники? Свободен, полковник. Получили приказ? Выполняйте. Peşəkar hərbçilər deyir ki, tanklarla mübarizə aparmaq bizə çətin olacaq. Mən isə deyirəm ki, çətinliklə rastlaşırıqsa, deməli düz yoldayıq. Deyirlər ki, tanklar barikadalara hücum eləyəcək. Demək, biz də onların üstünə hücum eləməliyik. Xalqına qarşı silah qaldıran ordu işğalçı və düşməndir və onun qanı halaldır. Evdə oturub azadlıq mücadiləsinə qoşulmayanlar qoy elə bilməsinlər ki, onlar özlərini və ailələrini qoruyurlar. Onlara çatdırmaq lazımdır ki, işğalçıların güllələri onlara evlərində də yetişəcək. Lakin onda onlar şəhid yox, sadəcə qurban olacaqlar. Vətən və müstəqillik uğrunda irəli, sağ qalsaq qəhrəmanıq, həlak olsaq, Allah Taala bizi cənnət, Azərbaycan xalqını isə şəhidlik zirvəsinə qaldıracaq. Как видите, они уже открыто провозглашают свои цели. Революция, неповиновение, и все это под лозунгами «Свобода», «Независимость», «Демократия». Левсет Вагивович, какова последняя оперативная информация? По нашей информации, поступившей от наших агентов среди революционеров, сегодня вооруженные боевики собираются взять под свой контроль несколько важных государственных объектов.
том числе государственное телевидение для декларации своих воззваний. И какой у вас план, Алексей Вагифович? Да какой там план? Мочить их надо, пока не поздно. Да и дело с концом. А то, в игрушки играют. Демократию развели. Они вот оккупируют государственные объекты. Мне нужен приказ. Я свое дело знаю. Тимофей Дмитриевич, кого вы там собираетесь мочить? Мы не в Афгане, любезнейший. И по ту сторону баррикад стоят не духи или маджахеды, а наш советский народ. Я думаю, в этом вопросе всем нужно быть внимательными в высказываниях и предельно осторожными в действиях. И думаю, лучше положиться на Александра Владимировича и в его группу «Альфа», чем на армию. Mehdi? Ay Mehdi. Mehdi! Oya ne çattı? Burada mənim ev, bir de iş nömrəm var. Götür. Bakıya qaydanda mənə zəng elə. Düşünürəm ki, biz birimizə lazım olacağıq. Hər halda rabitəni itirməyək. Axı biz dostuq. Düz deyirsən, bu həyatda hər şey ola bilər. Dostsuz yaşamaq çətindir. Amma düşmənsiz mümkün deyil. На проводе, да. Так, сейчас будете говорить. Спасибо, соединяйте. Соединяю. Говорите. Здравствуй, дорогой друг. До тебя не дозвонишься. Целый час звоню. Как дела, как жизнь? Мехти, дружище. Ну, здорово, здорово. Вот не ожидал тебя услышать. Ты что, в Москве, что ли? Да, вот приехал, соскучился. Каждый день вспоминаю и живых, и мертвых. И Герат, Гюндуз, этот гребаный Шашари. Да, и я постоянно вспоминаю, брат. Послушай, у меня тут важное совещание. Что ты делаешь вечерком? Давай-ка всегда в 20:00 в нашем афганском ресторане рядом с ЦДК. Да-да-да, да, брат, знаю, знаю. Отлично, отлично. Ну все, давай. Слушай, давай. Спасибо тебе. Ötən ilin yekunlarına dair keçirilən müşavirədə Bakı şəhərinin Kirov, Oktyabr, Əzizbəyov və Nərimanov rayonlarında şəhərkənarı qəsəbələrdə mövcud... Xeyir ola. Buna nə oldu belə? Alo? Can mama, gecən xeyir, necəsən? Mehdi, bala, sənsən? Çatmısan, necəsən? Yaxşıyam, mama. Hər şey yaxşıdır. Elə zəng vurdum deyim ki, çatmışam, narahat olmayasan. Səndə nə var, nə yox? Yaxşısan?
Yaxşıyam. Şükür Allah'a. Oturmuşam bayquş kimi. Qardaşını gözləyirəm şam yeməyinə. Zəhrmar televizorda xarab olmağa vaxt tapdı. Özlə gələndə sənə bir şad xəbərim var. Evimizə gəlin gətirmək istəyirəm. Şad xəbər olasan, ay balam. Bunu demək üçün buradan durub Moskvaya getmək lazım idi. Ay Allah. Kimlərdəndir? Rusdur. Ay bala, mən onun millətini soruşdum. Mənə evində çıraq yandıran lazım. Uşaq səsi lazım. Yəqin ki, düzəməlli ailədəndir. Saxlayırsan İravan qarbaçov, axıdırsan nahaqqan qarbaçov. Saxlayırsan İravan qarbaçov, axıdırsan nahaqqan. Televiziya partladıldıqdan sonra bu gecə KKB ermənilərə və ruslara qarşı təxribatlar törədəcək. Məqsədləri erməni və rusların kütləvi qətlidir ki, şəhərdə əsasi bərpa etmək bəhanəsi ilə ordunu, texnikanı, tankları şəhərə yeritsinlər. Diqqətli olmaq lazımdır. Bu təxribatçılar Azərbaycanlılar da ola bilərlər. Hə? Əgər təxribatçıların adam öldürmə məqsədi varsa, onların mütləq silahı olacaq. Hı? Bizim əlimizdə olan dəyənəklərin heç bir xeyri yoxdur. Darıxma, qəqəş. Zidə bu barədə fikirləşib. Hərəyə 16 güllə verilir. Sənədə imza atıb götürürsünüz. Növbəniz qutaranda həmin sənədə imza atıb mənə təhvil verirsiniz ki, növbəti qrupa ötürək. Silaha münasibət sevdiyiniz canı toydan əvvəlki kimi olmalıdır. Yəni, onu özünlə gəzdirirsiniz, amma toxunmursunuz. Götürdüyünüz kimi gətirib mamasına, yəni mənə təhvil verirsiniz. Yaxşı, yaxşı. Bir əsəlləşdirə bilərsiniz. Ama yaxşı görək. Başda xalım Amerika qitəsi, apar gəzdir Raysan Qarbaçov, apar gəzdir Raysan Qarbaçov, saxlayırsan İravan Qarbaçov, axıdırsan nahaqqan Qarbaçov. А помнишь, ты писал статьи про Кокари Шаршари, когда ты был в Афгане? Сколько ты людей спас тогда с обеих сторон? Не знаю, это связано или нет, Виктор, но мы на самом деле через год покинули этот Кират, а далее вообще Афганистан. Сделай что-нибудь, брат, а? Я понимаю. Я говорю по-английски, окей? Много водки. It is true, the West was interested in my articles then, and they may have helped change public opinion about taking the army out of Afghanistan. But the West continues to use Gorbachev, taking the army out of Eastern Europe, reducing nuclear, very, very big projects. In exchange, we close our eyes to places like Azerbaijan. You understand? You send troops into Baku, you take tanks out of Czechoslovakia, we say nothing. It's an exchange, like in the bazaar. Come on, Victor. It's just American propaganda. Razvay. Namashed Grubi Rashad. Виктор. Запад не понимает просто о масштабах трагедии, которая может произойти в Баку. Это будет намного круче, чем в Тбилиси или в Праге, понимаешь? Они уже подтянули войска.
Они подтянули уже войска. Они хотят устрашить все остальные республики. И ваш Запад тоже хотят они устрашить этим самым. Понимаешь? Нам нужна ваша помощь. Но это же ведь в ваших интересах, а? Да. По Конституции, республика может покинуть состав СССР. Правильно? А ты что молчишь? Ты же знаешь, что может произойти, Гоша. Ты знаешь, ты нас просто море крови будет зарежет, как баран. Ну а что вы, да? Чему бы самого не миновать? Как это, чему бы самого не миновать? Будем. Обратите внимание, что рыбы совершенно свободны. То есть у них нет никакого начальства. Передвигаются куда хотят, когда хотят. Но в пределах аквариума. Спасительного аквариума. Поэтому пока они в нем, нам легко кормить их. И каждый получает равную долю своей еды. Правда, вот есть... Один, который пытается выпрыгнуть за пределы аквариума. Бедняжка. Не знаю, что им движет, но знаю одно, что он погибнет без него. Поэтому мы не позволяем совершать ошибки несмышленым. И заботимся о них, даже если они несмышленые. Максим Евгеньевич, а если бы у вас не было бы аквариума, о ком бы вы тогда заботились бы? Ну, у нас же есть аквариум. Это наше достояние, мы за него кровь проливали. Поэтому мы должны заботиться и приумножать его. А если рыбы не хотят жить в этом аквариуме? А вы откуда знаете? Ну, они же говорят об этом открыто. Не верьте. Это провокация. Рыбы не могут говорить. Садитесь, товарищи. Спасибо. Birazdan doydum he. Niye lan? Devam. Bundan sonra az kaldı ha. Bahalı restoranlarda, büyük kabinetlerde yemeği yiyecek ha. Yine balık, lüle, tike, iki yesen. Değil. Malın batınca koy karnın batsın. Gagaş, ne prafsan. Biz hiç vaxt bahalı restoranlarda ve büyük kabinetlerde nahar eləməyəcəyik. Yadında saxla. Biz yeyirik ki, vuruşaq. Vuruşmuruq ki, yemeği yiyək. Bu ola bilər sənin ağlın üçün çox gəlizdir. Amma bu belədir. Ne demək istəyirsən? Deyirsən... Ömrümüzün axırına kimi it kimi yiyəcəyik. İt başqa cür bacarmır. Amma insan həmişə adam kimi yiyir. Alayını vuracaq. Kişi olsaydın, səninlə başqa cür danışarım. Yerdin restoran və böyük kabinetlərdə. Bırak diyorum ha. Что мне тебе сказать, брат? Помнишь, после Афгана я просил тебя остаться в Москве. Даже сам командующий просил тебя остаться в генеральном штабе. А ты что сказал? Ты сказал, у меня там родина, я не могу.
Я там нужен, а оказалось, не нужен. Вот катался бы сейчас, как сыр в масле. Больно мне смотреть на тебя, брат, как ты тут сидишь и просишь у америкосов, чтобы они помогли тебе завоевать независимость. А она не так завоевывается. Разве ты забыл, чему нас там учили? Как и что надо завоевывать, а? Ах, вот как ты заговорил, брат. А нам ничего чужого не надо. Нам надо лишь только свое, родное. Ну, что там твое, что там не твое, это не нам решать. В Афгане-то родина тоже не твоя была. Но ты там этих душманов мочил напропалу и ничего. Они тебя даже шайтаном за это назвали. Ты выпей, выпей. Россия, брат, не живет настоящим временем. Россия живет воспоминаниями. Вот была Бакинская губерния. Была. Значит, так тому и быть. Россия, брат, не страна. Россия – армия. Ты, конечно, можешь демобилизоваться или уйти. И она будет спокойна, если ты будешь в запасе. Но если, не дай бог, что-нибудь случится, или ты ей понадобишься, она заставит тебя стать в строй. И никакой нахрен Запад не помешает этому. Она пойдет до конца, готова даже до самоуничтожения ради того, чтобы достигнуть до поставленной цели. Гоша, я тебя давно знаю. Ты что-то, не договариваешь. Ну, а последний тост, Виктор, надо пить стоя. Давайте выпьем за тех, кто погиб, и за тех, кто еще погибнет. Кто погибнет? Ты что несешь, Гоша? А надо было бы выпить. Кодовое название «Удар». Ночь с 19 на 20 января, 23:00, будет крупномасштабный штурм в Баку. Ну а состав военного подразделения ты знаешь. Танки, БТРы, пехота, ну и так далее. Давайте все-таки выпьем. Надо было мне сразу сказать. Там же мальчишки и девчонки, они танк в кино видели. Твои Григорий. Deyirəm, utanmırsınız da. Adınızı da inqilabçı qoymuşsunuz. Nədən utanmalıyam ki, yavrum? Sən bən bilmirsən ki, inqilabla məhəbbət eyni şeydir. Əsil inqilabçı vətən sevgisinə, qadına olan sevgidən keçib gəlir. Heç kimi sevməyən və bu hissin nə olduğunu bilməyən heç vətəni də sevə bilməz. Bu qərib adamsın, evallı. Amma mənim maraqlıdır ki, görəsən bu dəlixanada sən gəlib bizi hansı halda görsəydin sevinərdin, hə? Alı yer getişin nə məşğul oldu? Aa, mən nə deyirəm ki? Deyirəm, evlənin, sonra ürəyiniz nə istəyir onu da eləyin də, amma adam içində yox. Sizdəki Allaha tapışırım. Əli, məni tapışıranda de ki, insan sevər qızdır.
Указ Верховного Главнокомандующего и председателя Верховного Совета СССР товарища Горбачева Михаила Сергеевича. В связи с резким обострением обстановки в городе Баку, попытками преступных экстремистских сил насильственным путем отстранить от власти законно действующие государственные органы, объявить с 20 января 1990 года чрезвычайное положение в городе Баку. Прошу прощения. Сейчас 10:35. А как мы об этом объявим бакинцам? А ты чего переживаешь? Указ уже передали по программе «Время», так что вся страна услышала. Уверен, что вся страна услышала. Но ведь в Баку телевидение не работает. Мы же сами вывели его из строя. Как же в таком случае народ будет знать, что в город выходить нельзя? Откуда они об этом услышат? Да не беспокойтесь вы, нажав на Риманыч. Как только мои танки войдут в город, жмурики на кладбище и то услышат. А кто не услышит, получит по башке. Давайте хотя бы завтра объявим комендантский час. Наджав Нариманович, вы не хотите убрать с улиц мусор и баррикады? Уверяю вас, обстановка накалена до предела. Завтра будет поздно, Тимофей Дмитриевич. Вы можете поднять вертолет и сбросить оттуда листовки? Ну какие ночью вертолеты? Поутру, пожалуйста. Как говорят. О, с ранними петухами. Я, товарищи, поддерживаю этот приказ, то есть указ, и считаю его совершенно своевременным, правильным и коммунистическим. Эти гады, сопляки, хулиганы должны и будут наказаны. Мой народ нас поддержит. Ура, товарищи! Ну, если есть одобрение местных властей и народа, вперед, Наджав Нариманович. Как говорится, флаг и штаб вам в руки. Командуйте парадом. Слышь, не слышу. Хоми дейржилю ромиюр. Сана ну? Ben bildiğim. Sen Mehdi'ye göre darıkırsan. Darıkma. Mehdi orada çok vacip işle meşguldü. Harada olsa gelir inşallah. Vatanımızı koruyarık, sarık ölmemişik biz. Zehirleyiptir bizi, ama bilmemişik biz. Koynumuzdaki ilan, vezir yandı vezir yan. Koynumuzdaki ilan, vezir yandı vezir yan. Milletimi sattıran, vezir yandı vezir yan. Kavgamı derde salan, vezir yandı vezir yan. Пассажиров рейса 12 авиакомпании «Аэрофлот» просим пройти на посадку в самолет. Выход номер 16. Выход на посадку изменен. Ты что, мужик, не догнался, что ли? Сестра, билет до Баку. Какая тебе сестра? Охренел, что ли? Билетов нет, бронь одна. Тогда дайте бронь, пожалуйста. А может, что, другой еще дать, а? Давалка до брони еще не выросла. Ты лучше Славке из КПСС позвони, а? Что ж мне делать, а? А может, я вам деньги дам, сколько хотите? Угу. Ты лучше любимый свой цветочек купи. Уважаемые пассажиры, приготовьте, пожалуйста, паспорт. Первый год работы в органах. И знаете, и таким фотографиям не очень-то доверяю. В любом случае,
Эти фотографии не дают нам повода открывать огонь по людям. Согласен с Нажафом Наримановичем. Из крупнокалиберного орудия и танковых пушек стрелять не будем. Но если будет угроза вооруженного нападения, придется применить стрелковое оружие. Да. Хотел бы уточнить. Если только по советским войскам откроет огонь. Да-да. Что, давайте, давайте, вперед, вперед. Пошли вперед, покажем. Dayanın! Sakin olun! Tanklar geldi. Bomba üzerine! Hepsini üzerine açtı! Danıştım sizi! Yapın zor şartlar da haberi! Yerimize! Что еще? Девушка. Пожалуйста, может, вы откроете одну бронь для меня? Я вам заплачу сколько хотите, все деньги отдам. Пожалуйста. Руки убери. Сейчас милицию вызову, прямиком на нары полетишь. Девушка, девушка, у меня бронь на 2 билета. Пожалуйста, выпишите один на меня, а другой этому товарищу. А вот мой паспорт. А вот мой. Попали. Людей-то как много. Эй, солдаты! Уходите домой! Идите к своей маме! Это не ваша земля! Дом сшёл, деду! Дом сшёл, дом! Подлый! 76-й, прием! Я первый! Колонна уперлась в баррикаду! Людей куча! Какие будут указания? Прием! Да куда мне вперед? Там все живые люди! Там женщины, дети! Прием! Олафу! Не боевой контакт. Чего стоишь, мотива, блядь? Давай! Топи! Мочите к черножопые! Давай! Сюда! Давай, давай стучать, пока туда кто-то не выйдет! А когда выйдет, ты на самую на жопу натяни! Чего мы ждем, командир? Казак, дай хер без боя замочит! Вон у тебя такое движение! Тебя же гражданские! Причмарили, блядь! А ты продолжай вызывать штаб, нам нужен приказ! Я после Тбилиси ничего без приказа делать не буду. Я не чистые улицы, а не партийный выговор. На, выкуси! Я свою жопу поставлять не буду. Ждем ракеты, причем красные. А пока мочите этот танк, чтобы он двигался вперед. Давай, дави! Вперед! Demeli sen de bilirsen ki Bakı'da nasıl baş verir, ona göre oraya gidersen ha? Sen ne danışırsan? Ben sana göre Bakı'ya gidirim. İle sana göre Moskova'ya gelmiştim. Sonra restoranda da sana göre gittim. Grigori Georgievich'le de Viktor'la da sana göre tanış oldum. Böyle. Sen akı benim dostumsan. Ben seni tek bu yad ülkede nece koyup gidebilirdim? Ben seni geriyle heştit 8. yılda Kunar Deresi'nde atardım, can verirdim. Kulak az. Ben size de boş boş danıştım da. Peki, hilas eledin beni. Ne oldu? Orden aldın da. Demeli böyle. Ben yakışı bilirim ki, biz komünistlerin sükutu dövünü yaşayırız. Siz sonu yakınlaştırırsınız. Ben bunlardan indiye kim hiçbir hayır görmemişim. Ben necə əvvəl Əfqanistandan mayoram, indi də mayor qalmışam.
Korkma, hiç bundan artık da artmayacağım. Ama şimdi... Azerbaycan'a kulluk eləmək istəyirəm. Mən sizə xeyir gətirə bilərəm. Ölmə də hazıram. Награда! Слушай моя команда! Получим приказ ликвидировать препятствия для продвижения боевой техники! На баррикадах могут быть боевые расчеты! Джахна Риманович, вам срочно депеши. Сумгайцкое направление. Войска начали марш в указанное время, но продвигаются с трудом. Встретились с вооруженным столкновением на баррикадах. Рота, слушай мою команду! Предупредительный огонь над головами! Ну вот, пошло-поехало. Это мой самый любимый момент. Теперь у нас у всех руки по локоть в крови. Теперь не отвертишься. Товарищи, нам нужна одна победа. Во-первых, победителей не судят. И во-вторых, именно победители пишут историю. Посмотри сюда. Thank you.
Чё, бля? Лосался? Неси, когда батька рядом. Джав Нариманович, разрешите доложить? Ищи дыра. Докладывайте. Боевая техника проникла в город. В некоторых местах встретилась с вооруженным сопротивлением. Уничтожено более 20 экстремистов. Взято в плен 30 человек. Но, к сожалению, среди личного состава есть потери. Сколько? 9 военнослужащих рядового состава и один офицер. Сколько? 9. Это же, блядь, боевые действия. Вы что, на войне? Я же вам говорил, нельзя против мирных пускать армию. Это дело милиции. У армии нет опыта работы с гражданскими. Захотели войну, получили войну. Александр Владимирович, докладывайте обстановку. Есть. Лично я считаю, что вооруженное сопротивление дает нам некоторые плюсы. Мы можем за одну ночь уничтожить всех вооруженных экстремистов. В противном случае есть вероятность возникновения партизанского движения. Всем приложит максимум усилий, чтобы в кратчайшие сроки до рассвета обезвредить экстремистов и взять под контроль гособъекты. Мне партизаны в советском Азербайджане не нужны. Раз возникла такая необходимость завершить операцию до рассвета, предлагаю подключить спецназ во всех направлениях. Стрелять во все, что движется и сопротивляется. А разбираться будем потом. Что ты смотришь, блядь? А если была снайперская винтовка? Что ты смотришь? Что ты смотришь, сука? Что ты смотришь?
мама была. Mana bak. Ben tez bir maşın tutayım. Uzaklaşar bu cehennemden. Yok yok ana. Ana gitme. Narat ol. Kalk kız kalk. Aşağı. Сука, умереть захотел. Пустите меня, прошу вас. Тебе пока рано. Давай, Михалыч, давай. Я неоднократно докладывал, что если будет ввод войск, то надо будет предупредить население. И тогда жертв была бы намного меньше. Ну, во-первых, ваш визиров до того, как вылететь в Москву, 13 января был в курсе всех событий. И все согласовывалось лично с ним. А Муталибову я лично сообщил об этом 18 января. Они руководители Азербайджана, и они должны беспокоиться о своем народе. Они оба в один голос говорили мне, что оружие у населения было собрано. Откуда же тогда такое вот спланированное сопротивление? Я писал, что нельзя заходить в Баку армией и танками. Надо утрировать, Наджаф Нариманович. Азербайджан – это исконная часть Советского Союза, столица которого – город Москва. Мы не можем
предать свой народ. Вам все ясно? Müstəqil Azərbaycanın himnini əzbərlədi. Amma yalnız 20 yanvar gecəsi mən onun mənasını anladım. Şanlı vətən, bu gecə qəhrəman övladlar səndən ötürü can verməyə cümlə hazır olduqlarını sübut elədi. Lakin qeyri-bərabər döyüşlərdə təcavüzkarlar səni yenə də işğal elədi. Amma biz ölməmişiksə, demək, biz daha da güclənmişik və səndən ötürü qan tökməyə cümlə qadiriz. Və biz bu murdar işğalçı qanını tökəcəyik. Küçədə, evlərində, hətta dükkanlarda çörək alanda da onları öldürəcəyik. Azərbaycanın yeni yetmə və yaşlısı, qadın və kişisi onların qatillərinə dönməlidir ki, bu torpaq onların evi yox, qəbristanlığına çevrilsin. Dünən getmişsən, amma elə bil ki, bir il keçib. Çox uzun oldu bu gecə. Bəs Larisa haradadır? Larisa haradadır, düzün deyin mənə. Abbas şəhid olub və ondan başqa 12 döyüşçümüz. Vasifin qardaşı Vasifdir. Bilsəydim, getməzdim. Bir neçə saat bundan qabaq qoyub getdiyim şəhərdir. Larisa harada ola bilər görə sənindir? Allah, Hüseyninkidir. Larisa ilə Hüseyinlə həbərimiz yoxdur. Gidiblər. Qəfildən başladılar. Biz buna heç hazır deyildik. Bizdə nə gözləyirdi. Tanklar gəldi. Güllələrlə nəfəs dolurdu. Bu it uşağından intiqamımızı almalıyıq. Hamısın bir-birliyini meydanda asmaq lazımdır. Əli, qardaşım, biz nizamlı ordu ilə vuruşa bilmərik. Bunun heç mənası da yoxdur. Sən nə danışırsan, qardaş? Bəs səncə biz səhərə kimi nə işlə məşğul olmuşuq? Qırırdıq bu it uşağını. Əgər bizdən 10 nəfər şəhid olubsa, onlardan 2 nəfər artıqını cəhənnəmə yola salmışıq. Neçə dənə tankını dağıtmışıq. Sən Sovet ordusunu tanımırsan. Bir ovuc hərbi savada olmayan adamlarla, silah tuta bilməyən adamlarla, bir də ki, bunlarla o boyda imperiyanın qabağına çıxmaq olmaz. Özümüzü gülüncə yerinə qoymayaq, başqa yol axtaraq deyirəm sizə. Qulağa, Sigit,
Mən belə baxıram, yaxşı ki bizim doğrudan da hərbi savadımız yoxdur. Yoxsa bu gecə oğraşdığı boynumuza alıb başqa yollar axtarardıq. Ömür boyu bir qeyrət qalır. Səsini kəs qız! Nə olub sənə? Sən başqa yol axtarana kimi bizim hamımızı qırarlar. Başqa yol oldu ki, sən peşəkar hərbiçi, Əfqanistan qəhrəmanı, partizan hərəkatına başçılıq eləyəsən. Bu it uşağını qovaq torpağımızdan. Başqa yol tapacaq. Amma əvvəlcə Larisanı tapaq. Yaxşı. Смирно! Смирно! Больно! Больно! Разрешите представиться. Исполняющий обязанности начальника 4-го управления ККБ Азербайджанской ССР майор Турсун Назаров. А где Люфсет? Он с Халилом Абдурахмановичем срочно вылетели в Москву. Вылетели, как да. Пробки. Понятно. Докладывайте обстановку, Александр Владимирович. В данную минуту почти все баррикады в городе уничтожены. Все раненые трупы с улиц города собираются в городских больницах. Ведется подсчет. По предварительной информации, на данный момент около 700 раненых и более сотни погибших. Мне интересно, кто будет за эти трупы отвечать? Сегодня... 20 января председатель Верховного Совета Азербайджанской Республики заявила, что азербайджанский народ никогда никому не простит трагической гибели своих сыновей и дочерей. Интересно, кого же она имела в виду? А у меня есть постановление этого же Верховного Совета, от 15 января, председателем которого является эта дама, где руководство Азербайджанской Республики требует у Министерства обороны СССР о срочном вводе войск в город для наведения конституционного порядка. Чего хотели, то и получили. Я выполнял приказ партии и правительства. Я боевой офицер. Да мать вашу, вы спасибо должны сказать, что в городе хоть одна живая душа осталась. Dursun demişdi ki, bütün atsız xəstələri bura gətirirlər. Gedib palatalara bir-bir axtaracağım. İnşallah taparsan. Abbas'ı mütləq tap. Adətən nənə ilə bastıraq. Yoxsa deyirlər ki, güyoların samısını sabah yandıracaqlar. Yaxşı canadır. Ged. Yoxsa bu daktrisanın gözləyənləri çoxdur. Bəlkə silah götürəsən. Lazım olmaz inşallah. İmam Əli Salam demişdi ki, qılınç yalnız dil kəsməyəndə çıxmalıdır. Yani. Salam xanım, mən Mehdi Salamova. Bildim, adı familiyası. Hüseyin Əliyev, Abbas Əliyev, Larisa Balayeva. Abbas Əliyev, qadındır. Bəli, qadındır. Abbas Əliyev, yoxdur. Hüseyin Əliyev, var. Vəziyyəti çox ağırdır. Reanimasiyadadır. Larisa Balayeva. Beləsi də yoxdur. 100% yoxdur sonra. 100% əmin ol. Onda olar mən Hüseyin Əliyevi görürüm, mənə təpşir olurlar. Xüsusi icazəm var. Bildim. Gəl dalınca. Başqa qapıda düşməliyik. Bu xəstəmiş yaxınları hələ də gəlməyib. Gəlin, gətirin onu, gətirin onu. Yavaş olun, başı dəyməsin. Başı dəyməsin.
Bəli, bəli. Tez, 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 tez. Gətir onu. Kəllə beyin travması. Döş qəfəsində ürəyinə 2 sm məsafədə keçici güllə yarası. Dərin kontuziya fonunda amneziya. Danışığında və nitqində qüsur yaranır. Vəziyyət son dərəcə ağırdır. Hüseyn. Mənim Mehdi tanıdığın qəqər. Hüseyn. Tanıdın məni. Sakit ol, sakit ol. Hüseyin, biz Larisanı tapa bilmirik uşaqlarla. Larisa haradadır? Bağışla. Qardaş. Bacarmadım. Nəyi bacarmadın Hüseyin? Qoruya bilmədim. Larisa haradadır Hüseyin? Larisa məndən... Bir maşında geldi. Burada da... Mihalıç. Mihalıç. Kardeş. Mihalıç. Mihalıç. Kimdi Mihalıç? Desant komandiri. Desant komandiri? Mihalıç. Onun bura ne daxlı var? Hüseyin, Hüseyin gitme kardeş. Hüseyin, Hüseyin gitme. Hüseyin. Kızlar, kızlar.
Mən burada sizinlə vidalaşmalıyam. Xəstələr məni gözləyir. Dəhlizin sonuna qədər düz gedin, heç bir yerə dönməyin. Oradan yuxarı yol qalxır. Ora işıqlı olacaq. İşıq olmayan yerlərdə də ehtiyatlı olun. Dəhliz boyu xərəklərdə meyitlər. Bildiğin. Bir tane sigaret verin bana. Abbas'ın meyiti yok idi. Es Hüseyin? Hüseyin sağıydı, elimde can verdi. Hüseyin şehitti. İndi onun yeri beşdədi. Bilmirəm yeri hardadır, amma o qəhrəmandır, əsl qəhrəman. Düzdür, əsl qəhrəman. Bəs Larisa nə oldu, onu tapdın? Larisa? Larisa yox idi. Necə yəni yox idi? Bu plaşın altındakindən ver mənə. Gedək. Hara gedək?
Ларисаны хилас элемеге. Ну что, давай по яблоку, что ли, давай. Надо же. Так, иди возьми выпивку и сигарет, только быстро. Ребята, денег тоже платят. Что сказал? Какие, блядь? Подожди, подожди. Я прошу, заберите все. Все заберите. Все заберите. Все, все. Обоссался, что ли? Ну, не надо. Блядь, плачу твою жизнь, понял? Gözlüğüm bir tane sigaret alın gelin. Bana da kosmosal. Bir de ki yemeğin bir şey. Ne bakırsan. Yemeğime de günahtı. Мужик. Взял эту бутылку вина и положил мне на рыбу. Быстро, консервы, блядь, что ты не понимаешь, что ли? Мужик, блядь, что не понял? Бутылку. Ложи мне на руки. А то я тебе в жопу засуну. Sen eləmisən? Sen demədin, maşında gözlüyün. İstədim deyim ki, Gəncə buraxan kosmos alma. Varsa maskov gəl. Götür bunu. Götür bunu deyirəm sən. Bir də heç kimə nisiyə mal vermə. Telefonum var. Var. Ver. Var. Buyur. Salam Dursun, mənəm Mehdi. Görməyə nə gördüm? Mən də elə ona görə sənə zəng eləmişdim. Qulaq as, birincisi təşəkkür edirəm sənə xəstəxanaya görə. İkincisi də, mənə dedilər ki, bizim uşaqları Mixalı çatında hansısa desant komandiri gətirib. Mən istəyirəm onu tapım, ona dərin minnətdarlığımı bildirim. Narahat olmam, hələm heç kimə borcu qalmamışam. Qardaş, mən orada bir dənə çaxır sındırmışam. Bir də qız nə götürdü? İki dənə də kosmos götürmüşəm. Gələ bu onun haqqısabı, halalçılıq olsun. Sağ olun, sağ olun, sağ olun. Allah çox razı olsun. Arxılamasıyla. Sağ olun, sağ olun, gönlüm, sağ olun. Al, Allah sizi xoşbəxt eləsin. Bəs indi necə olacaq? Adam göndərəcəyim, gəlib hər şeyi düzəldəcəklər. Hər şeyi demirəm, oğlum. Bu işlərin axırı necə olacaq?
Rəfiq kişinin də oğlunu öldürüblər bu gecə. Deyir, hər tərəf qana bulaşıb. O qədər adam öldürüblər ki. Ay Allah, sən özün bizə kömək ol. Allah kömək olub ayana. O deyil, bütün sovetlər qoşunları yığıb töküb Bakıya. Ay ana, bu siyasətdir. Hər tərəfin öz oyunu var. Niyə axı bu qırılmışlar öz yerlərində sakitcə oturmurlar? Biz hər şeyi bilirik. Bu bədbəxtləri toplayıb küçələrə salanlar var. Özləri isə qaçıb gizləniblər evlərində. Tumana sıçanların barmağı da qanamayıb. O deyil, lap sənin oğlun kimi. Haradadır indi o? Çox şükür ki, o burada deyil. Şükür sənə, ya Rəbbim. Эй, танки! У тебя что, башня поехала, что ли? Ты что здесь сопли размазывать решил? Давай гроб свой гусли чини. Я просто подумал... А думать солдату вредно! Их, блин, мочить надо! Скоро мусор уберут и сами жмуриками станут! Давай, давай! Двигай копытами! Эй, пидор! Ты чё, бля? Вставай, бля! Ау! Чурка, Ваня, ты мне нас сломал! Чё, падла, так смотришь? Чё, язык проглотил? Мать твою, вставай! Мать моя, не ругай, алэ! Кто стрелял? Кто стрелял? Не стреляла, а стреляла. Ты, блядь! Не блядь, а голубка. Это он дальше. Бедная везде еще взял автоматар его. Умоляю, не убивайте меня. Что, брат? У меня жена, у меня дети. Браво. Прошу вас, не убивайте меня. Вот, вот моя жена, вот мои дети. Прошу вас, не убивайте меня. Я их, близняшек, еще даже не видел. Мехте! Мехте! Садили в сад! Садили в сад! Садили в сад! Садили в сад! Садили в Ахан, сене жол бар юрте! Ахан, сене жол бар юрте! Сен чабаты ние гүлләлейсен! Ние гүлләлейсен сен чабаты! Мен совет хөкүмәтле гүлләлейрәм! Ама сен, сен бәдбәхте мирели! Бәдбәхте мирели! Командир, дур! Не налей, командир! Ну, командир! Где командир? Где? Бах, сен деешься, ама ене да грылан азербайджанлыларды. Йо, хаяна. Onlar Azərbaycanlı deyil. Üzeyir Hacıbəyovdur, Qara Qarayevdə Azərbaycanlı. Bunlarsa düşmən və cinayətkarlardır. Hamısının da yeri zindandır. Oğlum, əgər səni bir nəfər söhürsə, razıyam, o düşmən və cinayətkardır. Amma min, 10 min nəfər söhürsə, bu artıq izdihamdır, inqilabdır. Onlar məzlumdur. Onları dinləmək, eşitmək lazımdır. Sən də yaxşı da ayana, sən Allah. Sayın bura nə dəxli var. Məzlum eşşək vursun onları. O deyil, bax nə qədər əskərimizi öldürüblər. 1000 dəfə imama dua oxuyursan, bircə dəfə də Yezidə dua oxu da. Öldürülən əskərlərində atanası var axı. Onların nə günahı var? Biz Yezidə dua oxumarıq, oğlum. Bura niyə gəlirdilər ki? Oturardılar ev işiklərində, ata-analarının yanında sağ-salamatda qalardılar. Mənim balam bir onlardan soruş da, xeyir ola,
Qışın bu oğlan çağında sülənirsiz küçə küçə. Nə istəyirsiniz? Və ya bu gün ayın neçəsidir? Sən Azərbaycanlıların rəhbərisən. O gələn əskərlərin yox. Yiyə dur xalqına. Bir danış, bir soruş. Artıq soruşmaqdan keçib ana. Hər iki tərəfdə qan var, qırmızı qan. Artıq qanları da qırmızıdır, sifətləri də. Necə keçdi? Qanlı və şanlı. Burada təzə nə xəbər? Heç nə, biz də televiziya tərəfə getmişdik ki, kaset tapaq. Amma bigriyyətlər heç nə çəkməyiblər. Ya da ki, deyirlər ki, çəkməyiblər. Sonra Pərviz adında bir oğlana rast gəldik. Sən demə, o operatordur. O da gecə çəkilişlərində olub, özü çəkib. Sonra bizə bir dənə kaset verdi. Sonra qaydanda televiziyanın qabağında bir amerikanlı var idi. O da gecə çəkilişini axtarırdı. Fikirləşdim ki, bu bizə lazım olar. Dedim, bizdə var, gəl verərik. Sonra onu bura gətirdik. Başın xarab olun. Nə Amerikanlı? Onların hamısını KGB güdür. Eşi, bir dəqiqə ya. Biz yolu gələndə 3 dəfə fırlandıq. Quyruq yox idi. İkincisi isə o elə belə adam deyildi. Söhbətindən belə çıxdı ki, Mehdinin dostudur. Necə yəni mənim dostumdur? Viktor? Dobrý večer. I promised you I'd come. Besides, I'm a journalist. If you want to know where the truth is, you go where it is. Как ты доехал? Потом. Поговорим. I don't have much time. I have an interview with the commandant of the city, and this combination of Janis Joplin and Fanny Kaplan kept me captive for an hour. But I'm much at present. The latest news from Moscow. Only cost me $100 to get it out of the country. Что здесь? Believe it or not, Heydar Aliyev, Azerbaijan's representative in Moscow, today spoke out against sending Russian troops to Baku. Heydar Aliyev? Да, да, да. Найдите мне предателя! Я знаю, утечка была изнутри. Крыса среди нас! Поймать и оторвать яйца! Немедленно проверьте все личные дела азербайджанцев, работающих в штабе! Откуда? Ну, кто владел информацией, ну, про Михалыча? Это был четко спланированный теракт! Откуда знали маршрут Михалыча? Максим Евгеньевич, я все понял. Все будет сделано. Да приступайте к делу! Вы свободны. Там находится целая 4-я армия, там находятся дивизии десантных войск, там находятся войска внутренних войск МВД. Зачем нужно было дополнительно туда вводить войска? Повторяю, я это категорически осуждаю, считаю это антигуманным, антидемократичным
противоправным актом, приведшим к тяжелым последствиям. Люди в Азербайджане, руководство в Азербайджане, которые приняли такое решение, должны нести ответственность за это. И прежде всего должен нести ответственность перед своим народом визиром, который удрал... Sorry, я мечтаюсь, but Алиев was first deputy to the chairman. Первый заместитель председателя. Совета министр СССР. Maybe number three СССР. Number one, один in Azerbaijan. Большой человек. Başa düşmeyenler için. Harici qonağımız deyir ki, Heydər Əliyev Şah İsmail Xətaydan sonra 200 milyon adama rəhbərlik edən yeganə Azərbaycanlıdır. Deməli, biz şərait yaratmalıyıq ki, o Bakıya gələ bilsin. Druzhya, очень извиняюсь, but I have to interview the commandant, catch a plane, and показать миру ваше касьето. Здесь все видео, что мы нашли. Все, что советская армия натворила 20 января. А коменданту скажи, что он козел, я его порву. Пуня, don't worry, it's dynamite. Спасибо большое. Merci. Can you arrange a car for me? Otherwise, I'm going to miss everything. Yeah, sure, no problem. Those two guys take care about you. You take care of yourself, my friend. Victor. Please do all the best for showing this tape to all the world. We can't survive alone. Pavermin. Sen de ondan şüphelenirsin ha? Şüphelenirim. Ben sadece hesap aparırım ki bizde bile canik, hansı muhbirler yoktu. Vehdim açılardı. Kulak as. Sənə Mehdinin ingilis dilində bu Amerika şpiyonu ilə çıldamağı şübhəli gəlmədi. Bundan sonra Mehdiyə necə inanmaq olar? Çox asan. Alırsan dəstəmazı, sonra dayanırsan qibləyə tərəf və deyirsən, Mehdiyə inanıram, qürbətdən illə Allah. Ay qız, zarifat vaxtı deyil. Biz burada Azərbaycanın müstəqilliyi uğrunda vuruşuruq. Qorxmursan ki, bir imperiyanın altına çıxıb sonra o birinin altına girərik. Yox. Estağfurullah, Rəbbi və tübələy. Səndən adam olmayıb olmayacaqdı. Neysə, gedim dəstəmazımı alım, namazımı qılım. Dua eləyəcəm ki, Allah sənin günahlarından keçsin. Səhv eləmirəm, sən Mixailiç yola salan siz olmuşsunuz. Onun maşınının yola düşmə saatını da məhz siz müəyyənləşdirmişsiniz. Bu məlumat sizdə hardandı? Sovet QQB məktəbi səhrada itən iğnəni belə tapa bilər. Maraqlıdır. Siz axı inqilabçılara niyə qoşulmuşsunuz? Axı siz o qədər də səfəhi adama oxşamırsınız. Belə zənn eləyirsiniz ki, 3-4 küçə uşağı nəhəng Sovet hökumətinə güc gələ bilər, hə? Mən heç kimə qoşulmamışam. Sizin dediklərinizi isə hələ sübut eləmək lazımdır. Bu bir neçə saatin işidir. Siz onsuz da buradan çıxa bilməyəcəksiniz. İstintak gedənə qədər bu binaya giriş var, amma çıxış yoxdur. Əgər ştab növbətçisi öz kitabçasını gətirib ortalığa atsan və ya milisə müraciət eləsələr, onda işiniz çox şuluq olacaq. Qulaq asın, cavan oğlan. Hər bir çətin vəziyyətdən
çıxış yolu var. Bu məsələdən də ləyaqətlə bir Sovet KGB zabiti kimi şərəflə çıxmaq üçün yolunuz var. Bəzən ölüm şərəfli yolun başlanğıcı olur. Sizi və yerləşdiyiniz yeri aşkarlayıblar. Birazdan sizə gələcəklər. Hələ ki, şəhidlərimizin Kirov parkında basdırılmasının qarşısını almaq məqsədi ilə təxribat hazırlayırlar. Toplantı qutaran kimi sizə gələcəklər. İstəyirlər ki, sabah cəmaat arasında çaxnaşma salsınlar. Çaxnaşmanın aradan qaldırmaq məqsədi ilə güllə atacaqlar. Qırğın yaradacaqlar. Bir sözlə 20 yanvarı təkrar eləyəcəklər. Bunun qarşısını almaq lazımdır. Hər şey bu toplantıda həll olunur, başa düş. Yox, yox, yox. Mən sənin qərargaha gəlməyini istəmirəm. Sadəcə olaraq səndən tələbim və əmrim odur ki, yerləşdiyiniz yeri tərk edin. Bura gəlib gəlməyəcəyini özün bilərsən. Bura bax, vaxt itirmə. Neyse, danışa bilmirəm, sonra danışarıq. Əlvida. Медленно свяжись с дивизионом и вызови подмогу. Это из штаба комендатуры. Немедленно пришлите подкрепление в штаб. Нас атакуют экстремисты, их много. Они хотят захватить здание. Немедленно высылайте подмогу. Sıra. Toplantı zadı yoktu. Ya Rabbim. Sen üstüne olur kömür ol ya Rabbim. Sana tevekkül. Kederi çıksa. Gedmirik. Hələ də qüvvə çağırıblar texnika ilə. Gedirik qabağa, yalnız qabağa. Nə var qabaqda, ay qız? Uğrunda vuruşdurmu, sasatlıq? Qalq qabağa. Qabra. Allah, heç kim olsun, kokteylim yoxdur. Qulaq, qulaq. Şirin aşağıda, atar, atar. Qalq.
Gedə yarıma baxıram. Qorxulu bir şey yoxdur. Deşib keçir. Komandir, sən get. At məni burada. Zidə, o kinaya bir də baxma, yaxşı? Tapancan üstündədir. Aygöz, nə olub sənə? Özü ələ alsın, Azərbaycan qəhrəmansını, yaddan çıxdı. Ey! Dur, gedək. İndi bu üç uşaqlara kömək gələcək. Dur! Dur! Sen burada ne inirsen? Sen axı Moskvadaydın. Bəs sen burada ne inirsen? Silahı qoy yere. Nəcəf Nərimanoviç. O axı ekstremistdir. Sənə dedim, silahı qoy yerə, özündə çıx otaqdan. Tez ol. Bu binadan necə çıxa bilərik? Sizin çıxış yolunuz yoxdur. Babacan, səhv edirsən. Hamının çıxışı olur. Bizim də çıxışımız. Sənsən. Zita! Zita! Nasıl kahramansın? Deyirəm sənə. Tez elə. Ay, sağ ol. Bax belə. İndi hoppan aşağı. Xilas elə həyatını. Qaç, tez ol. Sən də qal, qardaş. Yenə başladın böyük-böyük danışmağa. Vaxt azdır. Qaç. Qaç. Stəyən. Ne streləyəsi? On niyə nujən živim? Ne deyəsən, anan? Namaz üstədi. Qoruma mənə. Mehdi!
Gel Nur sen. Oğlum, gecikirik. Selam Melek'im. Hadi gel. Salam eləyik. Allah rəhmət eləsin. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İnşallah yerləri cənnətdədir.